Bugün tanınmış jurnalist, Pola TV rəhbəri Minadi Mikayılovun doğum günüdür. Onun 60 il yubileyi tamam olur. Pola TV kollektivi Elnur müəllim, Fəzli müəllim, Ülfanə xanım, Xalidə xanım, Jalə xanım, Murad xan, Məhəmməd, Xalıq və Ramin adından ən xoş arzularımızı bildirmək, xoşbəxtli, can sağlığı və uğurlar diləyirik. Minadi müəllim haqqında qısa bir tərcümə istəyirik ki, deyək, Mikayılov Minadi Veysəloğlu 1962-ci ildə Şamaxı rayonunun Göylər kəndində dünyaya göz açıb. 1970-ci ildə Göylər kəndində orta məktəbə daxil olub. 1979-1980-ci illərdə orta məktəbi fərqlənmə ilə bitirib. Moskva Dövlət Üniversitesinin kimya fakültəsinə daxil olub. İqlim şəraitindən asılı olaraq Azərbaycana köçürülmüş, o dövrün SSR müdaxiləsinə əsasən Bakı Dövlət Üniversitesində təhsilini davam etdirmişdir. Təhsilini başa vurduqdan sonra Azərbaycan Jurnalist Sənətkarlar Üniversitesini bitirmiş, ömrünün 39 ilini jurnalistikaya həsr etmişdir. 5 kitabın müəllifi olmuşdur. 2000-ci ildən Azərbaycan Jurnalist Həmkarlar İttifaqının sədri mərhum Oktay Salamzadənin imzası ilə Qızıl Qələm mükafatına layiq görülüb. Bu ilə qədər Müstəqil Elin Sözü, qazetin təsisçisi və baş redaktorudur. 150-dən çox publistik məqalələri mövcuddur. 2021-ci ildə iyun 9-da Pola TV-ni təsis etmişdir.